Salam, hoş gördük sizləri. Ümid televiziyasının dəyərli tamaşaçıları, Ümid televiziyasının efirində xüsusi reportajla mən Fərdə Nizami qızı sizlərin görüşünə gəlmişik. Göyçayarağın sakini Cəmilə Zeynalovanın Gündəm Xəbər qəzeti vasitəsilə təkrar müraciəti əsasında təşəkkür cinayətkarlığa qarşı mübarizə dairəsinin müstəntiqi tərəfindən araşdırma başlanılıb. Müsahibinin dediyinə görə 2017-ci ilin sentyabr ayında açılan araşdırma elə həmin ayda da yekunlaşıb. Şikayətçi isə heç bir şikayətin olmadığını və kimlər tərəfindən məcburiyyətlə şikayət olunduğu haqqında aidiyyatı qurumlara müraciətlər vermişdir və təkrar başlanan araşdırma ilə bağlı Cəmilə Zeynalovanın qızı Əzizova Fədaya xanım hazırda bizə müraciət edib və studiyamızdadır. Fədayə xanım, xoş gördük sizi, xoş gəlmişsiniz. İlk öncə özünüzü təqdim edin. Mən Əzizov Fədayə Məhbət qızı, Göyçayar rayon sakiniyəm. Fədayə xanım, araşdırma, zəhmət olsun açıqlama verin, Cəmilə xanımın şikayəti nə əsasında olubdur? Yəni, bu söhbətlərin kökündən qısaca olaraq bir nəzər salaq. Cəmilə xanımın şikayəti belə olub ki, bizim xəbərimiz yox idi. 2017-ci ilin sentyabrın elə ortaları 14-ü ərəfəsi idi. Yoldaşımı Abbas Oğurcu banitizm deyilən idarəyə çağırdılar. Mən özüm də nərhət oldum. Onun arxasıca idarəyə getdim ki, görüm nə məsələdir. Mənim yoldaşım heç vaxt polisə düşməyib, heç bir yəni, adı heç də hallanmıb da görə sənə niyə ora çağırırlar. Getdim mən bura. Getdim və məlum oldu ki, orada bizə dedilər, ananız Zeynalova Cəmilə sənin yoldaşından şikayət edib, bırak ki, görə mənim yoldaşım ananın 30 min manat alıb. Bundan əlavə də çağırdı. 31.500 manat. Yəni belə bildirmişsiniz bizə. 2017-ci ilin sentyabrında 30 minlə bağlı demişdi ki, 30 min şikayətlə bağlı çağırmışlar yoldaşım üçün. Aha. Və sizcə yəni bu həmin iddiaya qarşı sizin münasibətiniz necədir? Yəni siz özünüz öz ailədə araşdırma apardınız, yəni o polis dairəsindən getdiniz evə bir araşdırma apardınız. Yəni nə nəticəyə gəldiniz? Bəli, bəli. Mən izahatımıza da verdim. Mən izahat verdi ki, yəni belə bir şey yoxdur. Heç bir həftə dördü. Yəni sentyabrın 14-ü yoldaşım çağırıldı, sentyabrın 23-ündə. 23-ündə anam ağlaya-ağlaya zəng elədi ki, bala qalmışam Qaçıxanlıq qəsəbəsində icra hakimiyyətinin qabağında məni döyüb öldürüb atıblar bura, sizi görmək istəyirəm, mən bağışlayım. Mən özüm də elə narahat oldum ki, dedim, yəni bu qadın, yəni bu qədər anadır da bu, bu qədər yəni belə qəddar oldu ki, getdi hesabdan şikayət, mən çox maraqlı idi, bunun nəticəsini bilmək istəyirdim mən. Getdim elə götürdüm, gəldim evə, gəldim dedim, ay, nə məsələdir, bana niyə gedib şikayət edirsən, nə məsələdir, olmuyor, sən niyə belə edirsən? Dedi ki, abala, başlı danışdı, dedi, sən mənim qızım Zeynalova Fərqanə, bir də onun yaşadığı şəxs, Elvin adında Göyçay sakin. Üzr istəyirəm, mənə bunu aydınlıqla deyək. Yəni, Fərqanə kim olur sizin bacınız? Fərqanə də mənim ögey bacımdır. Ögey bacımdır. Yəni, ana bir atayrı. Ana bir atayrıq, bəli. O məcbur edir ki, get orucun üzrünə dur. Orucda sizin yoldaşınız? Mənim yoldaşımdır, bəli, bəli. Dur üzrünə ki, 30 min kural alıb səndən, niyə 30 mini al gətir ver bizə, bizə ya da ki, evin açarlarını, onda onların arxasında duran vəzifəli şəxslər var. Həmən Fərqanə ilə Elvinin arxasında duran vəzifəli şəxslər var. Mən Fədayə xanım, sizə sual verək, sizin fikrinizi aydınlıq gətirmək istəyirəm. Baxın, sizin bacınız, anavızı niyə görə buna məcbur eləsin? Ananı məcbur eləyir, deyir ki, yəni ki, əl çəkmir, deyir ki, ya 30 mini al gətir ver bizə, biz cip alacaq özümüzə. Yox, amma bir məsələ var da, mən durduğum yerdə sizə gəlin deyim ki, get 30 min, yəni bu fakt əsas olmayan yerdə. İstəmir, istəmir. Mənim münasibətim yoxdur. Mənim münasibətim yoxdur. Bəs ananızı nə şəkildə məcbur edir? Yəni necə onu məcbur edir? Onu məcbur edir, deyir ki, get 30 min, al onlardan qətə verir bizə. Ya da evin açarlarını deyir bura. Ya da evin açarlarını deyir bura. Ev kimin adı nədir? Ev ananın adı olmalı. Harada yerləşir? O da Göyçay rayonunda yerləşir, Göyçaydə yaşayır. Yəni sizin bacınız da Göyçaydə yaşayır? Bəli, o da Göyçaydə yaşayır, tüfeyli həyat sürür. Sizin bacınız yoldaşına rəsmi münasibətdir? Xeyr, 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 onu da təzə tanıyıb. Hədəsə 2015-də mi, yəni 2016-dan tanıyıb ola bilirlər. Siz bayaq edilərdiniz ki, vəzifəli şəxslər durur. Həmin vəzifəli şəxsin adını açıqlamaq istəyərsiniz, yəni kimdən ehtimal edirsiniz, şübhəniniz kim çəkir? Vəzifəli şəxslər özü gəldi, bax, yazıb ki, bu məsələ baxın. Yox, siz bura məlumatı verməsiniz, sadəcə olaraq mən burada verdiyiniz məlumatla sizin əsaslandırıb suallar sizə verəm ki, yəni siz özünüz, yəni yenə deyirəm, burada işlədilən ifadələr, burada irəli sürülən iddiaları mən demirəm, Fədayə xanımın iddiasıdır və anası Cəmilə xanımın yerindən, yəni burada nümayəndə
ifadəsi kimi çıxış edir. Üzr istəyirəm. Anası Cəmilə xanımın etdiyi hərəkəti açıqlamaq üçün yəni burdadır. Mən demirəm hamısını Fədayə xanım deyir. Yəni bu sizin fikirlərinizdir. Və təbii ki biz qarşı tərəfin fikrini dinləməyə hazırıq. Aha, vəzifəli şəxslər məsələn kimlərdən şübhə edirsiniz? İndi bax 2017-ci demirəm, sentyabr ayının 23-ündə özlər məcbur, özü də gəldi, getdi sentyabrın 23-ündə, sentyabrın 3-ündə. Getdi. Hansı ilin? Bu ilin? Yox, 2017-ci ilin. 2017-ci ilin. 23-ündə, 14-15 başlamışdı sentyabrın, araşdırma gedirdi. Sentyabrın 23-ündə getdi mən... Mən çox üzr istəyirəm, amma burada məlumatda deyilib ki, 2017-ci ilin sentyabr ayında başlanılıb və elə həmin ayda da... Bəs mən də onu deyirəm, 2014-cü ildə başlanmışdı, elə həmin ayın sentyabrın 23-də də getdi nə mərkəzi poçt vasitəsinin öz əl yazması ilə həmin banditizm deyilən idarəyə məktub göndərdi ki, ailə münaqişəsi əmridir. Fədayə xanım, siz mən özür istəyirəm, 2014-cü ildə bu proses başladı. Xeyr, 2017-ci ildə. Hə, siz burada 2014 deyirsiniz, ona görə... Yox, o qızın tanış olmağını deyirdim də, siz mənə sohbet edirsiniz. Hə, siz agresivsiniz, yəni həyəcanlanmadan, yəni sakit şəkildə... Tanışınızın dedin, tanış olduğu oğlan etsəsin, deyirim 2016-dan zəqdan tanışın. 2017-ci ildə bu məsələ sentyabr ayında polis idarəsində araşdırma aparılıbdır. Belə həmin ilin, həmin ayında da məsələ bir həftə ərzində araşdırma nəticələndi. Getdi öz əl yazması ilə, belə nəticələndi, getdi öz əl yazması ilə, mərkəzi poçt vasitəsilə deyilən bir yerdən məktub göndərdi həmin idarəyə, Daxil İşlər Nazirliyinə ki, ailə münaqişəsidir, əsəbləşib şikayət eləmişəm. Sentyabr ayının səhərcidə 24-cü günü, 23-cünün səhərcidə 24-cü günündə öz əl yazması ilə notarial qaydada, getdi notarial qaydada təsdiqlənmiş həmin ərzənin bir formasında yenə həmin idarəyə. Daxil İşlər Nazirliyinə bir də həmin o banditizm deyilən idarəmiz müstəntiqin özünə göndərdi ki, mənim bunlardan şikayətim yoxdur, əsəbləşib şikayət eləmişəm. Yəni bu yolda iş bağlandı. Qoyunun stopda götürüldü, ondan sonra mənim yoldaşım 8 ay, 9 ay ölkədə olmayıb. Ölkə daxilində, xaricində olub. Xaricə çıxır, Ukraynaya gedib, Türkiyəyə gedib, İrana gedib. Yəni bu məsələ bitmişdir. Oktyabrın ikisi günü Sabunçu rayon prokurorluğuna şikayət vermişdir ki, mənim qızımla yaşadığı Elvin adlı şəxs məcbur edir ki, ged oruçla Fədayənin üzünə dur, 30 min manat al gətir bizə pul ver. Oradan da araşdırılması üçün 13-cü bölmə, Sabunçu rayon 13-cü bölməsində o sənədlər göndərilmişdir prokurorluqdan. 13-cü bölmədə o sənədləri qadının rayonda yaşadığına görə o sənədlər, o yazdığı ərizələr hamısı Göyçay polis bölməsinə göndərilmiş ki, bu qadının işinə baxın. Çünki bu qadın evinə gedə bilmir, qorxur. 10 gündür Bakının küçələrində qalır. Hətta gedib 13-cü bölmədə polis bölməsində yatır. Bəs ananız nəcəb sizin yanınıza gəlir, sizin yanınızda qalmır? Gəldi qaldı, 2 gündə bizdə qaldı. Ağladı, yalvardı ki, bala, mən evinə gedə bilmirəm. İndi belə olduğu bir halda, məsələn, siz belə bir addım ilə ata bilərdiniz ki, ananızı, öz himayənizi götürərdiniz və qarşı tərəfə, hansı ki, sizə haqsız böhtən atan bacınızı, hansı ki, deyirsiniz ki, ana bir ata ayrı bacınızdır, o bacınızı adiyyatı qurumlara şikayət edə bilərdiniz və ananızın evini siz ala bilərdiniz. Belə bir addım etdiniz mi? Xoy, belə bir addım anam özü attı. Mən atmadım, anam özü attı. Getdi Göyçay polis bölməsinə, oradan da təzən, yəni qızından şikayət verdi ki, bax, məcbur eləyir, məni durxur. Huzur filan gəzlərinin üzünə, köçəyinin üzünə, qızımın üzünə. Oradan da Zeynalova Fərqaniyyəni polis bölməsinə çağırdılar ki, gəl bura, sən niyə 70 yaşlı ananı məcbur edib köçəni ilə qızının üzünə durduzursan? O da gəldi polis bölməsinə, araşdıra bilərsiniz. Bax, xaric edirəm, araşdırın ki, Göyçay polis bölməsindən də daxrusları istəyin, araşdırın. Oradan da Göyçay polis bölməsindən o qadını çağırdılar. Bacımı çağırdılar ki, nəyə görə, amı belə edirsən. O da gəlib orada, soğunub, tarızadan soğunub başlayıb ağlama ki, mənim qışın günündə soğuk havadır, noyabr aydır, oktyabr aydır, çıxır üzə soğuk havadır, anam paltarımı vermir, qışın günündə qalmışam küçəyə qıçının çırpa, məni məcbur edir ki, anam, get, əxlaqsızlıq elə, gətir mənə pul vericilən, oğlumun yanına türməyə gedəcəm. Ya da sən, şey deyəcəm, başlı oynatacaq. Niyə görə sizin ailədə hər kəs bir-birinə belən üçün düşmən kimi baxır? Ailə tərbiyəsi, ana tərbiyə vermir də. Ana tərbiyə vermir bu bir. İkinci də yenə deyirəm. Yəni bu sizin öz ananızdır? Bəli, araşdırın, Göyçay polisindən ki, bu qadının elə sırf bu işlərlə maşğıldır. Aha, mən üzr istəyirəm. Onda mən belə anladım ki, hazırda sizin ananız növbəti şikayətindən sonra
ki hansı ki iddiasını geri götürmüştü, evet. İleri sürmüştü ki məni məcbur ediblər. Evet. Ondan sonra yani yeniden 2019-cu ilə yeniden sizə qarşı il yarından sonra iddia qaldırır. Yəni eyni mövzuda. Eyni mövzuda təzədənlən gedib yenə də həmin idarəyə bu formada şikayət verir. Biraz formasında dəyişikliyi var, ziddiyyətlər var. Çünki yalancının sözü yadından çıxır da. Birinci dəfə verdiyi şikayətlə ikinci dəfə verdiyi şikayətin arasında araşdıranda nə qədər ziddiyyətlər var. Bu bir. İkinci dəfə təzədən gedib o idarəyə yenə şikayət verir. Mən də narahat oluram. Deyirəm ki, axı notarial qaydada bu notarius deyilən bir orqan var da. İnandığımız bir dövlət var. Elə yaxşı il yarım bundan qabaq gedib sənəd veribsə ki, mənim şikayətim yoxdur, əsəbləşib ailə münaqişəsi zəminində şikayət verəcək. Təzədən hansı əsasla, bu idarə stoklu götürmə qüdrə, ölkədən xaricə çıxa-çıxa, bu məsələ bağlanıb ki, hansı əsasla bu idarə bir də təzədən bu məsələyə qayıdır? Yox, o maraqlıdır. Fədər xanım, mən öz fikrimi bunu sizin fikrinizə əsaslanaraq deyim. Bizim çox güclü dövlət orqan qurumlarımız bəli, var bəli. Və çox peşəkar işlərini bilən əməkdaşlarımız var bəli, bəli. Və biz heç şübhə etmirik ki, sizin məsələyə də aydınlıq gətiriləcək adiyyatı şəxslər, adiyyatı qurumlarda çalışan adiyyatı şəxslər tərəfindən. Ancaq bir insan əgər notariat qaydada qeydə təsdiqlədərək etdiyi bir nəyisə təsdiq edirsə, yenidən o işlə bağlı müraciət edirsə, bu demək deyil ki, hüquq mühafizə orqanları ona yenidən baxmamalıdır. Təbii ki, bəlkə kimsə məcburiyyətlə gedibdir, yəni yenidən araşdırmalıdır, bu onların vəzifələridir və təbii ki, onlar öz məsuliyyətiylə o vəzifələrini icra edirlər. Bu normal bir şeydir. Məsələ isə ondadır ki, yəni siz bizə üz tutdunuz, şikayətinizi bildirdiniz. Biz bacardığımız qədər araşdıracağıq öz televiziya olaraq. Araşdıracağıq və təbii ki, ən böyük iş düşür hər zaman olduğu kimi bizim hüquq mühafizə orqanlarımızın üzərinə peşəkar müstəntiqlərin, araşdırmaçıların öhdəsinə düşür və inanırıq ki, araşdırma olacaq. İkinci dəfə şikayətin bu xanım gedib cümləm xəbər deyilən bir müxalifət hansı bir sayta sosial ictimailəşdirib müstəndib deyir ki yəni oru ilə bizə şikayət gəlib maraqlı ki cümləm xəbər deyilən bu saytdimi yoxsa qəzetdimi nədimi müxalifətdimi mən onu bilmirəm yəni mənim xəbərim yox heç mənə də zəng eləməyiblər bu barədə araşdırmadan sən dəqiqliyin bilmədən ki özə bilirsən də ki yəni yəqin ki bu qadın deyib da ki kağız zad vermişəm. Yəni bunu araşdırmadan sən hansı əsasla götürüb həmin idarəyə bu qadının adından şikayət göndərirsən? Yəni, böyük ehtimal ki, təbii ki, indi bir şey də var ki, yəni, o müraciət əsasında göndəribdir, amma qarşı tərəfin fikri bütün media qurumlarında bir tərəfli yanaşmaq olmaz. Biz də yenə də deyirik, Ümid Televiziyası olaraq Fədayə xanımın fikrini dinləyirik, şikayətini qəbul edirik və təbii ki, qarşı tərəfində fikrini hər zaman dinləməyə hazırıq, yəni buyurub bizə müraciət edə bilərlər. İndi həmən sitayətdən içirib o gündəm xəbərdən o qadının canlı yarı çıxışıdır. Ona baxsınız, ona yəni görərsiniz ki, nə qədər bu qadının danışığına belə sırf başa düşmək olur ki, ya bu kimsə məcbur edilir bu sözləri deyilməyinə, elə bir əzbərlənmiş sözlərdir. Ya məcbur edilir buna. Yəni onu profesyonel... Fədər xan, çox özür istəyirəm. Siz artıq yəni, müəyyən yaş dönəmini keçmiş, bəli, müəyyən həyat təcrübəsi olan bir xanımsınız. Sizin fikrinizcə, siz ən azından ailənin içindəsiniz, öz ananızın xarakterini, bacınızın xarakterini bilirsiniz. Hüquq mühafizə orqanlarına müraciət etmədən, yəni bu şəkildə qloballıq yaratmadan ailə daxilində sizcə hansı addımı atsanız siz bu məsələni həll edə bilərsiniz? Mən özü heç bir addım atmaq fikrində deyirəm. Mən sırf bax bu elədiyi şikayətə görə mən dövlət orqanlarına yəni inanıram. O dövlət qurumlarımıza inanıram ki, obyektiv, düzgün iş aparacaqlar. Çünki mən heç şübhəmiz yoxdur buna. Şantaj xarakteri görürəm. Ancaq bizə qarşı, mənim ailə yoldaşıma qarşı, ailəmə qarşı şantaj xarakteri görürəm burada. Ancaq sırf şantaj. Sırf şantaj görürəm. İstəmir. Sizə ananız hansısa bir hədə qorxu falan gəlirmi? Mənə də gəlir. Nə deyir? Mənim də 46 yaşım var. Mənim bax bu 46 yaşımda məcbur edir. Deyir ki, əxlaqsızlıq elə. Bilmirəm hansı yollansa gətir pul verməni ancaq oğlunu düşünür. Mənim oğlum var türbədə oğluma yeməyə. Sizə deyir bunu. Bəli, bəli. Ancaq Fədayə xanım çox üzr istəyirəm. Bax bayaqları dediniz ki, qeydlədiniz ki, bacınız polis idarəsinə gedərək deyib ki, anam məni məcbur etdi. Deməli o zaman bacınız da haqlıdır. O da olur. İndi bax mənə o maraqlıdır ki, o da gedir deyir polisə ki, mən belə eləyir. Ana deyir ki, onlar məni məcbur eləyir. O deyir mənə. Amma ananız eyni sözü sizə də deyirsiz deyib. Ay sonra nə də deyir? O zaman bacınız haqlı ola bilər. Onun 70 yaşı var. Psixoloji durumu yerində deyil də. O zaman psixoloji durumu yerində olmadığı halda bəlkə bacınızın sizin yoldaşınızdan pul alıb gətirmənə ver, maşın almağa alacağım fikri də bəlkə yanlışdır. Ya o onu deyir, ya bu bunu deyir. Yəni orada mən də aydınlaşdıra bilmirəm. Mən də qalmışam ortalıqda ki, bu
Yani bu kadının işi de bu. Bu kadın bir aile olarak bir araya gelip müzakere ettiniz mi? Bir aile olarak belə deyə nə deyirəm 2017-ci ilin sentyabrında özü ağlaya-ağlaya cavab verəcək. Mən bunlar məcbur edirlər. Qızın Fərqanə və də onun yaşadığı Elvin adında şəxs. Məcbur edəcək, get onların üzünə dur, gətir mənə ya 31.500 manat pul verirsən, ya da evin açarını vericinə. Mənim bir dənə bildiyim budur. Sonra da mənim məlum olur ki, bunlar ana-bala göçər polisində bir-birlərini qırıblar. Ana bunu deyir, bala bunu deyir. Siz orada iştirak eləməmişsiniz. İştirak eləməmişəm. Eyni təzədən mənə gəlib mənim üstümə, yenə də həmən mövzu yenə qalibcə, il yarımız olur yenə qalibcə. Bir sual vermədiniz mi ki, ay ana, ay başına dönüm, ay qurban niyə belə eləyirsən, məsələn evladına bu sualı vermədinizmi? Cəmilə xanım, bax biz sizə müraciət edirik burdan. Bu qadın sizin qızınızdır, bu xanım sizin qızınızdır, bizə müraciət edibdir. Haqqınızda bu şəkildə iddialar var. Ən azından biz inanmırıq ki, yəni bir ana evladına qarşı bu şəkildə amansız ola. Bir ana biz əvvəldən görmüşük, bir ana öz qızının əxlaqını canı qanı bahasına istəyir. Yəni siz həqiqətən yəni bu şəkildə yəni qızınıza qarşı zorakılıq tətbiq edirsiniz. Biz sizi gözləyirik. Əgər siz izləyirsinizsə bizi izləyirsinizsə mütləq bizə müraciət edin. Çünki biz yenə deyirəm sizin fikrinizi dinləməyə hazırıq. Ən azından biz ehtimal veririk ki, burada məsələn böyük bir anlaşılmazlıq var. Yəni bir ailə daxilində olur. Yəni insanlar sözü bir-birinin boğazından keçmir. Bəli. Ailə daxilində olur. Gəlir də çağırsa gəlir, mən yoldaşım başında çatdır. Baxın, sizin yoldaşın niyə görə sizin elə bütün bu söhbətlərin mərkəzində yoldaşınızdır? Ayrılığın pulu yoxdur, ayrılığın. Onun pulu yoxdur deyir. Mən onu istifadə edə bilmirəm. Ayrılığından gəlginən mən dediyim yoldan keçinə. Mən 46 yaşım var. Bu yaşdan sonra gedim. 46 yaşdan sonra mı sizi elə üzərinizdən pul qazanacaq? Əvvəllər deyib. Yəni onun görsə polisindən mən xahiş edirəm. Yəni əvvəllər eləyib yoxsa söyləyib yoxsa necə? Əvvəllər sizə nəsə məcbur edib? Bəli, sırf bu işlə məşğuldur. Bütün evlatlarının hamısı bu işlə məşğuldur. Evlatlarım bu qadın alverdi. Bu açıq-aşkar qadın alverdi. Mən burdan müraciət edirəm bizim hüquq mühafizə qurumlarımıza ki, yəni bununla ciddi şəkildə məşğul olmaq lazımdır. Çünki hal-hazırda qadın alverinlə, insan alverinlə məşğul olanlara qarşı ciddi tədbirlər görülür. Yəni bu əgər belə bir şeydirsə, o zaman bizim bir neçə gənc qızlarımız qurbanları var. Həmin Cəmilə xanımın nə qədər qurbanları var. Bunun üzərini yəni düşmək, araşdırmaq lazımdır. Mən məsuliyyətini deyirəm, mən bunu. Mən demirəm bunu. Ha, mən bunu demirəm. Bunu Fədayə xanım, Cəmilə xanımın qızı iddia edir. Yəni bu heç də xırda iddia deyil. Yəni Fədayə xanım fərqindəsiniz də. Bəli, əlbəttə ki, fərqindəyəm. Hələ deyəndə qadın ki, mən nə eləməliyəm deyir. Mən çayda uşağım var, tütürməyə yemək aparmalıyım. Niyə görə tutulub qardaşınız? Nə ilə tutulub, mən yeməyə nə aparmalıyım? Qardaşınız nəyə görə tutulub? Yəni qardaşım verilişdən kənardan. Hə, çoxdan mı? Yəni 9 ildir bəli. Yəni orada anavızın əlinin olduğunu düşünürsünüz? Şantajdan da, şantajda quldurubdu. Yəni anavızın əlinin olduğunu düşünürsünüz o işdə də? Bəli. Mən üzr istəyirəm, siz yoldaşınızla yəni ilkin tanışlığınız, ailə qurmanız ananızın razılığı əsasında mı olub? Xeyr, mən onun yaşım elə bir yaş dövrüdü ki, mən neçə yaşda ailə qurmusunuz? Bəzən mən 9-cu ilin içində oruçla ailə həyatı qurduğumuz. Ah, yəni öz istəyinizlə. Anavız həmin siz ailə quran zaman anavızın fikri nə idi? Anamın fikri əvvəl yaxşı. Əvvəl yaxşı idi. Niyə görə əvvəl yaxşı idi? Əvvəl yaxşı idi. O deyirdi, yəni yəqin ki, imkanı olar. Biraz mən də bu istifadə edirəm. Gördü, yox. Mən çox üzr istəyirəm. Sizin hazırki həyat yoldaşınız, sizin birinci həyat yoldaşınız mı? Mən birinci həyat yoldaşım 2001-ci ildə. 18 il bundan qədər. Rəhmətə gedib. Allah rəhmət eləsin. İki evladım var. Bir qız, bir oğul evladım var. Aha. Hətta nəvəmdələr. Yəni onlar sizin yanınızda mı qalır? Yox, qızım ailədir, oğlum bəli məndən. Bəs oğlunuz nənəsinə bir fikir bildirmir? Oğlum belə məktəbə qalır. Oğlum elə biz o qadının adından onu bütün rayon tanıyır onu biz o qadının adından elə uşaqlığımızdan deyil ki, bunun bizə qədər həmcə utanmış. Sizin evlatlarınızla hazırda yoldaşınız Oruc bəyinə münasibətlər necədir? Qohumluq əlaqələrimiz onun tərəfdə, mənim tərəfdə yaxşıdır hamısı. Yəni doğmalı əks olunur da münasibətlərdə. Onun evlatları mənim evladımdır, mənim evlatlarım da Oruc. Çox gözəl. Fədayə xanım, çox təşəkkür edirik sizə. Yəni çox ağır iddialarla, hətta özünə qarşı yox, öz anasına qarşı, yəni ağır iddialarla siz bizə müraciət elədiniz və təbii ki, hər zaman olduğu kimi mən hər zaman deyirəm, Ümid televiziyasının qapısı hər bir vətəndaşa açıqdır. İnşallah ki, siz ümidlərinizi burada yəni taparsınız. Çünki biz də arzu edirik ki, yəni qadın alverinə, insan alverinə məşğul olan insanlara qarşı bizim hüquq mühafizə qurumlarımız ciddi tədbirlər görür və çox xahiş edirəm və burdan da
müraciət edirəm. Göyçay rayon sakini olan Cəmilə xanım haqqında ciddi araşdırma aparılsın. Əgər belə bir yəni fakt öz əksini taparsa, ciddi nə lazımsa tədbir görülməlidir. Bilirlər dostlar, hamısı bütün Göyçay əhalisi də bilir. Hamı da bilir ki, o hansı işlərlə məşğuldur. Bütün rayon bilir bunu. Hətta bunun haqqında 2008-ci ildə, 2009-cu ildə Cəmilə Zeynalova haqqında qəzetdə reportaj da çıxmışdı ki, yəni bu qadın sırf həmin Ərəfədə Göyçədən çox bu insan aldeyinə məşğul olan qrupa tutulmuşdu. Bir qadının tutulmaqlığına görə Göyçənin qəzisində çıxmışdı ki, yəni hamı tutuldu. Niyə bu qadın tutulmur? Çünki arxasında kimlər deyəndir, ona görə tutulmuş. Kimlər dayandığını siz nə ehtimal verirsiniz? Bu mövzuda qəzetdə çıxmışdı. Çox təşəkkür edirəm Fədaya xanım bir daha sizə. Əziz tamaşaçılar, xüsusi reportajla Ümid Televiziyasının efirində mən Fərdə Nizami qızı ilə sizinlə. Özünüzə yaxşı baxın, özünüzü cinayətkarlardan və xoşgörülüşlü insanlardan qoruyun. Qoruyun ki, xoş niyyət görünüşünün altında gizlənən saxta insanların qurbanına çevrilməyəsiniz. Allah amanında.